Rusiya silahlı qüvvələri Vinitsa şəhərinə raket zərbəsi endirib. Raket zərbəsi ticarət mərkəzinin və ofislərin yerləşdiyi binaya dəyib. Bu barədə məlumatı Vinitsa vilayət administrasiyasının rəhbəri Sergey Barsov yayıb. Məlumata görə raket zərbəsindən sonra ardıcıl bir neçə partlayış baş verib. Partlayışın gücündən yaxınlıqdakı zabitlər evi və yaşayış evləri də zərər çəkib. Ticarət mərkəzinin yanında yerləşən dayanacaqda 50 avtomobil yanıb. Hadisə nəticəsində ölən və yaralananların sayı dəqiqləşdirilir. İlkin məlumata görə 8 nəfər ölüb, xeyli sayda yaralı var. Ölən və yaralılar arasında uşaqlar da var.